Ya Sade Hanım, yemeğin yesin. Yemesin istemrem. O da oynasın. Gönlüm bir şey oynamak da istemrem. Ben onunla oynamak istemrem. Onda yemeği ye. Yemeği de istemrem. Axı ne istiyorsan? Daye, ben özüme danışan gelinci istiyorum. Ne? Danışan gelinci istiyorum. Daye, ben istiyorum o benimle oynasın. Onun uzun saçları olsun. Ben onları hörüm. Mene bak, axı danışan gelinci olmur. Olmur. He, onu sana hardan tabak bilir. Axı ben istiyorum. Ben istiyorum, sen demeli olmalıdır. Bəli, bu hükümdar kızıdır. Ne istedi olmalıdır. Olmalıdır. Ama taptım. Danışan gelinci olmur. Aşbaz, taptım. Bak, indi bu ilk danışacak. Doğrudan? He, aşbaz danıştır. Ha? Aşbaz, danıştır görüm. Bunu? Onu. Hükümdar kızı. He, danıştır. Bak, indi danışacak. Elə gözlə, ne oldu, ne oldu aşbaz? Danışacak, danışacak, bak. Gözlüyürəm aşbaz. Gözlə. Aşbaz. Salam. Salam, salam. Ey. Necəsən? Necəyəm, necəyəm? Necəsən, deyəm. Hey, yaxşıyam, yaxşıyam. Sənin adın nədir? Mənim adım nədir? Sənin adın nədir? O besi tərəfdən soruş. Sənin adın nədir? Alabaş da geçsin. Alabaş, alabaş. Alabaş. Daya, mən gördüm. Sən həkim danışam. Az, axı niyə bir işi də? Axıra kimi yerini geçirdim. Mən dedim də. Bura gəl. Bura gəl. Aşbaz. Mən danışan gelince istəyirəm. Dedik de danışa gelince olur. Yapın. Aşbaz. Ben, bu niye böyle elir axı? Bilmirəm. Elə hey ayağın yere döyür döyür. Deyir mən danışa gelince istəyirəm. Şahzade xanım. Gözler. Aşbaz. Çok geçmez. Deyər ki göydən ayı da. Ulduzu da benim için. Deyər. Deyər. Aşbaz. He. Ne pişirmişsin? Nahara? Sen sevdiğinden. Ne? Aş. Öyle sevirəm. Ben de sevirəm. Aşı deyirəm. Hem de aşı yaş. Tatlıdır, tatlıdır. Gelinci istiyorsan. Gelinci yoktur, olmur. Yoktur? Yoktur. Ama olacak. Ben indi bilirsin ne yiyeceğim. Ne yiyeceksin? Gidip atamla anama sizden şikayet edeceğim. Eşi gel elə. Biz gidip eləyim. Gel elə. Gel elə. Gel elə. Gitme. Yığılmışam bura bütün gün. Mənim balım. Daya, daya eşitler, daya eşitler. Karın kabağa, benim bal. Kim eşitecek? Hükümdara eşitler sonra bizi. Hükümdara deyir. Ve kulaktan dinin de hükümdara haber edin. Dedin de dedim, kulağını eşitmiş senin. Eşitmediler. Yok, daya, aklıma bir yakışım fikir düştü. Ne? Bak, danışan kendisi Semir o. Bak, bizim konşulukta bir kasıp aile yaşayır. Ailemin, o ailenin güzel köşek kızı var, balaca. Ne güzel. Ha. Sonra? Sonra? Ha. Ha. Eğer biz onlara bir balaca pul versek, hükümdara diyerek bize pul verir. Biz apararız, bir yok kasıp aileye. Kızın getirir saraya. Aşbaz, ha. Ne güzel fikir de aklıma geldi. Ben taptım. Ben taptım. Ben taptım. Dedim mi? Ben. Hükümdardan biraz da artık istiyor yüzümüzü. Gidek getirin. Gidek. Dayan, yaxşı taptım ha. Özüm taptım. Gidek getirin. Özü de buruk buruqdur. Ey, gelincik.
O benimle danışmır. Bildim. İndi ben aşbaz çağıracağım. Aşbaz! Ay aşbaz! Tez ol, buraya gel! Tez ol, tez ol, tez ol! Aşbaz! Aşbaz uyan! Buraya gel! Yemek istiyorsan şahsada. Yok, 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 yok. Yemek istemem. Aşbaz, ora bak. Gör ne güzel gelinciydi. Ne büyük heykeldi. O heykel değil aşbaz. O gelinciydi. Ha, gelinci. Ha. Onu kim getirdi bura? Bilmirəm. Ha. Aşbaz, ha. Aşbaz. Sen ondan soruş gör. O danışabilir. Yaxşı. Soruş, soruş. Soruşam. Salam. Salam. Ne? Ha! Ah, Şahzadə xanım. Ah! Aşbaz. O bilirsiniz nə deyir? Nə deyir? Deyir ki, Şahzadə xanım yeməyini yeməsə, mən ona öz adımı deməyəcəm. Elə deyirsən? Hə, elə deyir. Doğrudan elə deyir. Hə. Onda ver. Gözdə. Qaşıq yerə düşdü. Gedim təmizini gətirim gəlləm, olar elə. Hə, deyir olar, olar. Olar, onda ama, ver. Söz versin, hə, söz versin sonra yer. Deyir, hə, hədir. Mən gedim, qaşıq dəyişim gəlirəm. Aşbaz! Adını denən, adını. Adı nədir? İnci. İnci, İnci, hə. O mənimlə danışdı. Aşbaz, get, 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 tez ol. Sən çox gözəlsən, İnci. İnci. Bax, görürsünüz? Gəlinci mənimlə oynayır, danışa bilir, amma siz mənimlə danışmırsınız. Siz pissiz. Hamınız pissiz. İstəmirəm sizi. Gəlinci. Sənə nə oldu? Niyə ağlayırsan, hə? Bağışla. Bir də ağlamaram. Bəlkə sənin bir dərdin var, hə? Əgər elədirsə, mən onu atama deyərəm. Hər şey özü həll eləyər. Burada hərəkətsiz dayanmaqdan yoruldum. Gəzmək, qaçmaq, oynamaq istəyirəm. İnci, sən elə buna görə kədərlənirsən? Nəyə gözləyirsən? Gəl bir yerdə rəqs eləyək. Doğrudan? Hə, doğrudan. Gəl. Mən bu dəqiqə atamı da, anamı da bura çağıraram. Onlar sənin ailəni də bura gətirər. Rəmziyə, amma bilirsən, mən gəlinci deyiləm. Və sən kimsən? Mən bunu sənə demək istəmirdim. Amma deməyə məcburam. Çünki mən də sənin kimi balaca qızcığazam. Belə daha da yaxşı. Sən çox gözəlsən, İnci. Doğrudan. Hə. İstəyirsən, mən atamla anamı bura çağırım. İstəyirəm. Mənim ailəm də bura gələcək. Hə, əlbəttə. Mən onlara deyəcəm, sənin ailəni də bura gətirsinlər. Mən